Belə bir qədim deyim var. Deyir, səndən asılı olan nə varsa həyatında, onları yaxşılığa doğru dəyiş. Amma səndən asılı olmayan məqam varlasa, barış. Bax, yaxşı bunu yoga təlimlərində də deyilir insan. Əslində, yoganın ümumilikdə belə deyim, fəlsəfəsi bundan ibarətdir. Belə bizim əməkdaşımız da bir yoga təlimində olub. Yoga çox xeyirli bir şeydir. Bir, müddət, yəni, anlayan üçün, anlayan insanlar bir çox insanlar məşğul olub bundan. Hətta mən deyərdim, elə bizim tanınmış şəxsiyyətlərdən biri də, məsələn, Niyamətin Musayev. Təxminən bir ay əvvəl biri onunla tədbirdə idik. Dedi, mənim 82 yaşı var. Mən gedirəm yoqamın vaxtında, yoqamı mütləq etməliyəm. Yəni, insanlar həm cavan saxlayır, gümrah saxlayır. Fiziki baxımdan, ruhi baxımdan çox zəngindir. İndi biz yoqanın bir çox növləri var. Fly yoqadan danışacaq. Nədir bu görəsən? Ruhun, bədənin və ağlın birgə olduğu təlimdəyik, yoqada. Günümüzdə bir çox növlə ilə məşhurlaşan bu idman üslubu əslində daha çox gərgin işlə məşğul olanların seçimidir. Son vaxtlar yoga ilə məşğul olanların sayı artıb. Bu elə bir idman növüdür ki, həm xanımlar, həm də bəylər məşğul ola bilər. Yoganın bu növünə isə daha çox xanımlar üstünlük verir. Söhbət fly yogadan gedir. Fly yogaya çox az müddətdir məşğul oluram, amma sadəcə yəni dərslərdən sonra çalışıram gəlməyə və ruhum açılır, daha rahat oluram, dərslərimi daha tez halledirəm. Maraqlısı odur ki, bu idman növündə yaş həddi yoxdur. Baxmayaraq ki, çəkiliş zamanı zalda ancaq gənc xanımlar idi, təlimçi Mehriban Hüseynova bildirir ki, məşqlərə gələnlər arasında 70 yaşlı xanımlar da var. Fly yogada yelləncəyə bənzər qamaq adlanan parçadan istifadə edilir. Son bir ildə artıq yüzlərlə qadın tələbələrlə işləmişik fly yoga dərsləri ilə bağlı və hər bir xanım fərqli-fərqli problemlərlə kimisə, kimsə rahatlanmaqla, kimsə müəyyən fiziki və yaxud da ki, psixoloji müəyyən problemləri, bariyerləri olur və onları aradan qaldırmaq üçün başlayır. Fly yoga fiziki bədənimizə kömək etməklə yanaşı, elastikliyi artırmaqla, fiziki gücü artırmaqla, gözəl bədənə sahib olmağa kömək etməkdən əlavə, bizim psixoloji vəziyyətimizin sağlam olmasına çox böyük kömək olur. Pasientlərə sanki uçma hissi yaşatdığına görə, fly yoga adlanan bu üsul təkcə fiziki uğura yox, mənəvi xoşbəxtliyə səbəb olur. Lakin bunun üçün təlimlərə mütəmadi olaraq qatılmaq, tərtib olunan proqrama dəqiqliklə riayət etmək və bu müddət ərzində qoyulan qadağa və məhdudiyyətlərə dözmək lazımdır. Xəyalə Quliyeva, Fəzail Kəmalov, Telesəhər.